bir-birimizə dəstək olmaqdan ötürü. Heç kim bu dəqiqə işlə həll eləmir. Amma bir-birimizi dinləyək ki, sabah bir-birimizə də kömək eləyə bilir. Mən İqlasın təməli qoyulandan vurdum, hamı bilir, Allah şahididir. Yəni, buranı qurduq, yaratdıq, mənim övladım kimidir İqlas. Mənim günlərim ürəyim ağrıyır. Bəhruz müəllimlə biridir, sizlə biridir, bəli, Bəhruz müəllimlə. İndi həyat elə gətirdi ki, bölündü İqlas. Bölündü, çox bir gün olmayıb. İki hissədən ibarət idarə eləməyə başladı. İndi düğünlərim kimisə günahkar çıxardaq burada. Düğünlərim tutaq ki, Rasim tutsunlar. Arazi tutsunlar, Bəhruzu tutsunlar, biz idarə eləyən adam olmuşuq. Sahibkarlar var da bilirsiniz. Buna məsələ həllini tapmayacaq ki. Lazımdır ki, bu günləri mələlə verək. Siz bizə dəstək olasınız, biz də sizə. Mən indi aeroportdan bura gəldim. Sağ ol. Ben gedib, əməliyyata getmişdim, yarımçıq qoydum, qayıtdım bura. Sağ ol, Allah kömək. Hadisəni eşitdim, qayıtdım. Sakit durun. Ben bu günlərim gedib sahibkarlarla görüşəcəm. Onlarla danışığım geçsin. Bura tezliklə çıxış yolu budur. Heç kimin sığortası yoxdur. Sizin malınız yanı, mənim evim yanı belə bir ki. Yəni 25 milyon buranın qiyməti varsa, hamında 1000 manatlıq, 5000 manatlıq, 100000 manatlıq malı yanıbsa, deməli siz də mənim qədər elə bizim qədər ziyan çəkmisiniz. Lazımdır ki, indi sahibkarlar görüşək, buranı təmir eləyək və bu cəmaat da yığışsın içinə, dəymiş ziyanını çəksin. O vaxta qədər ki, hamı öz ziyanı çıxartsın, onlardan pul alınmasın, başqa yolu yoxdur. Mən demirəm, bir il gözləniləcək. Kim də gözləniləcək, bir ayda gözləniləcək. Necə eləyək, xanım? Bəs ondan üçün nəyə doldur? Necə eləyək? Üçün nəyə doldur? Əgər bilay hazırlıqdan sonra heç olmasa, sizi, bizi, nisyan mal gətirib qoyub sata bilər. İndi nəyə? Hazırlıqdan cəmat nə yiyəcək? Sən deyirəm, yox. Sizə sual verəcəklər. Danışdıqdan Kemaləddin mənim. Dedi ki, cəmat malı sığorta eləyib, yox. Kemaləddin mənim heç kəsin qeydinə qalasın söz demədi. Heç nə demədi. Onlara deyək. Burada elə sahibkarlardır. Nə eləməliydin? Siz onları eləməliydin. Nə eləməliydin? Sığortanı sizin götürürsünüz. Sığortanı? Elə sahibkarlar eləməyəm, sonra mən çıxım. Mən idarə edəyəm. Onda günahkar sahibkardır da. Bizə günah yoxdur. Biz malımızın pulumuz... İndi yaxşı, mən sizi dinləyim. Təklifiniz nədir? Mən əvəzmənim, bizim də bahilərə borcumuz var. Mən qatda deyiləm, mən sizin içizliyəm. Atam, bahilərə borcumuz var. Bax, şəxsən, mən xəstəsəm. Onda sahibkara deyir, bizə kömək borcumuz var. Üç dənə bankir şəxsən. Mənim bizə yardım lazım. Sahibkar bizə kömək eləsin. Canını qoymuşam, kemki buranı gəlsin, kömək eləsin. Amin, sahibkara gəlsin, kömək eləsin. Alımız yanıq, yerimiz yanıq. Sahibkar binanı tikə bilir, cəmata pul verə bilmir. Olmurlarsa mən də düşünüb qoşulum, sizə nə deyirsiniz eləyir? Bir dəqiqə. Hə, qoşulum. Sizdən asılır. Sizdən asılır. Bir dəqiqə dinləyəyim. Hərə bir nam yox, söz atmıyor. Bu gün nə deyir? Siz biz yox demişəm. Mən onlara da demişəm. Rasimə dedim ki, qardaş, sən necə də sağ ol. Mən də gedim deyim. Rasim müəllimə mən özüm şəxsən dedim. Rasim müəllim deyir, nəyin yarıb? Sənin məlin yanıb, mən də diqlasam. İndi adamın danışığı bu. Qardaş, amma birliklə həyat olmur ki. Amma öyle gələn bir günlə araz mənim. Diklat çöndü. Diklat çöndü. Yedisi nasıl? Bunun mənası da günahkar axtaraq nasıl tutsunlar? Üstündən geçsin onun üstünə. Mən tutsunlar. Ne olacak? Size kim pul verecek? Birbirimizle hiç olmasa el ele verir. Bu çetinlikten biz bilmiyoruz ki buranın sahibkarlarla güzel de şeyler var, imkanlar da var. Hamıya da kömək eləyə bilərlər. Hamısının imkanı var. Yerlərin qaytarsınlar, yerlərin pulunu, yer aldılarına, 10 bin al, pulunu versinlər. Yenə sizin içinizdə, mə görüm onların fikirləri nədir? Onların fikirləri, bax, biz qəşən gibi, deyəcəklər ki, gedin, başınızı çağırın. Sən əzizlərdir, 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 sən ə
Görüm nə deyirlər. Mən siz bilirsiniz ki, onlar lüks həyat yaşayan insanlar. Bir yanım çatı yanmış olmaqlar bizi kömək biləsin. Rabiyə kömək edilir. Ambisiya səviyyəsi. Allah kömək olsun. Zəmatın yanımlarına pulu verilməlidir. Ambisiya səviyyəsi. Bacan. Hə, bizə bina lazımdır. Bizə çimdəki lazımdır. Bizə çimdəki. Allah kömək olsun. 10 il az müddət deyil ki, bir yer. Bir yer. Kimsə gəlib deyirlər ki, mən incitmişəm. Kimsə gəlib yəni bu oldu. Mən burada olmayanda oldu. Atam oğlan da siz köməyiniz. Biz de kalkak ayağa. Ben elimden geleni eleyeceğim. Biz öyle yardım. Alanı ki. Bizim kasas mende. Biz de pirzet. Sağlıklar kimse gelsin. Ben elimden geleni eleyeceğim. Lazım olan da. Siz de bize destek olun. Siz de destek. İçinizden seçin 15 nefer. 20 nefer aksak da. Lazım olan da benden gidip kapıları duyar. Ama sizden bir karşım var. Biz prezent. Biz de karşım. Bize kömək edin. Heştab minimal yanı, ben kimine yer almışam o yanda. Ben yetim bundan sonra ne edeyim? Hamı burada yeryen ölüdür. Bundan sonra hamı yeryen ölüdür. Vallahi. Biz arenda götürəndə heç kəsə deməmişdilər ki, sən sığorta eləmərsən, buranı yandıracaq. Sənə sahsı yarım pul var, sənə yarım pul var. Remont eləsinlər təzədən, əvvəlki vəziyyətdən tez bir müddətdə. Amma siz onlardan bu paylaşımı paylaşmırsınız. Təkcə baxın. Adam işləmək istəsəyir, zaten mənə işləmək istəmədik. Yarı bölünəm, mən öz adamımı qoyuram. O yer bizə lazımdır, axı, remont elədirməkdən də var. Cəmatın da var. Cəmatın da var. Ondan cəmatın da var. Allah. Yoxum sahib kər Azərbaycanlı görür, bura gələ bilmir sahib kər. Allahım olsun sən. Xeyr, bizim pulumuzu versin, biz gedib Gəlmir ki, sağ sən bir qəsəd stəmatı başına. O boyda xeyr,
pul alıb e burada. Ayda 1300 manat pul verir. Yox, sahibkar bu qədər bizdən qazanc götürüb bura gələ bilmir. Bəli, bəli, siz gələ bilməsiniz, biz də burada işləyirik. Yalan söyləmə yolu. Siz də mənim. Ayda var mı belə? 1300 manat hara gedəcək? Ağ bir səs seçin. Haqqı qaytar. Hara gedənlər gedər. Cavadı pulları gətirir. Mən bilirəm. Yığışmayıb problem hələ yenəcək. Haqqını istəyirəm. Heç bir provokasiya uymuyor. Çox adamı çox yora yönəldi. Mən istəyən bu qədər olacaq. Heç kəsin heç yerə yönəldi. Hamının savabı da var. Biz də haqqımızı istəyirik. Haqqımızı da istəyirik. Araz məlim. Araz məlim. Biz haqqımızı sizdən tələb edirik. Biz sizdən tələb edirik. Mən haqqım şəxsən. Mən öz haqqımı sizdən tələb edirik. Mən xəstə adamım. Mən siz açmaq bilmirəm. Mən böyrəyim qoymuşam. Mən biz sənə böyrəyim. Mən sizlə bərabər gəlmək istəyirəm. Allah mənim yerim yandı. Haqq verir. Yük tamamla qoymuşam. Yük ki, mən mənim dəyəm yandı. Yük ki, mən mənim Bizə sərfləmir söhbət. Sahibkarlara nə deyəcəm? Atıb çörək qursun, ne bağışının, hangi şəhirli olacaq? Nə tam atıb çörək qursun yoxdur, hangi özləyə? Yox, sahibkar buradan bu qədər gəlir götürür, bura gələ bilmir, niyə edin bilmir? Onda biz yedə atıraq, daraqda. Mən görüşü danışım. Şuşa şaqqaraş, buradan alınmayacaq. Buradan alınmayacaq. Niyə mənas yoxdur? Biz dərdimizi kimə deyək? Biz dərdimizi kimə deyək? Hani sahibkar? Bura gələ bilmir sahibkar. Bu boyda qazanc göp vermişik. Biz neçə illər sahibkara qazanc. Mən ürəyim yanmaz edir, gəlməzsin. Onu sahibkarı gəlsin. Bizim cürnəz yol pulumuz yoxdur bura gəlməyə. Bura yaxın qalaq. Cəmatın yol pulusu yox, nə gəlməyə? Yox, sahibkar elə bir Amerikada yaşayır. Ona... İki gündə verir. Yaxşı bilim ki, gəlsin kim? Allah gəlir, telefonu. Araz məlim, araz bağlaca pulqa döyür. O, bu, özə ticaret mərkəzi. Araz bağlaca məqəs məlim. Haqqına deyirsiniz. Mən də başa düşürəm. Mənə nə deyirsiniz? Amma günlərim sizə tutaq ki, gətirdilər 1000 manat paylar. İstəmirik. Bu bina, bu bina təmir olunmasa. O binanı da istəmirik biz binanı. Biz bina kimin nəyə lazımdır da? Bina verdilər bina bizə. Bina oldu. Bizi boğdurdular. Mağazı yandırdılar sizin orada. İndi fəvqəladə qoyun cazə versin. Bizim özümüzün pləşənlərdən belə yanıb çıxır. Ona elə bir çur yanıb. Bura bulmaz. Bura təhlükəsiz. Mən də deyirəm başından ki... Bizi bölün. Yarısına bölün.
Elə nə qədər ki bölünməmişdi, hər şey qaydasında gedirdi. Bölünəndən sonra hər şey gəlir. Mən nə deyim? Mən sizə çata bilərdim ki, bu yer sənindir, verməli işlədiyim. Deyə bilərəm onu. Vermədi adam mənə. Bəs arası mənə, elə həmin adam çıxsın bu adamlara cavab versin də sizi kimi. Qapını elektrik açmaqla iş olar? Yox, biz sizdən tam razıyıq. Biz bunu anlıyoruz. Belə idarəçilik olunmu? İdarəçilik olunmu? İndi bu oğlu da kimi açar, aqlamanın yeri yox. Biz ancaq məsələmiz əll eləməliyik. Mənə bax verin, görüşün. Sahibkarın əlində o pulu vermək heç nədir. Heç nədir. Sahibkarın 100 dənə belə obyektləri var. Gedib görüşürəm, deyirəm, sahibkar qadın. Sahibkar günlərindən bina yanıb, hələ narahatdır. Danışdı, çox gözəl deyirdi. Biz bina valla pis vəziyyətdə, araz mənim, bizim bir günümüzü bilirsən, ataş. Biz vəziyyətdə bilirsən. Mənə bax, mənə bax. Mənə bax, mənə bax. Mənə bax, mənə bax. Mənə bax, mənə bax. Mənə Konuşa sarılar da var. Bunlara ne bakıyorlarmışam sen? Burada kimisi öldürmüşem ben indi. Kim gelip kapıdığı başmamışam? Oyunlar nedir? Hamını yedim dedim sahipkarlar. Düğünden sonra vergünün kalısları değişti. Bütün hamı işe kabul olunmalıdır. Hamı afsiyanlı. Vergisini de vermezdi. Hamıyla sohbet edelim. Ben vergini de bakımda veriyorum. Ben yeni ben derdimi açıp kapımı bölüşmüşem hamıyla. İki aynı, üç aynı kapması ha pesas yapmış. Afrika'da hamı tasa var. Ha qoy bir dəqiqə, qoy biraz gülür. Gülür ki içində olan adamı. Mən bunu da sezon gələn baxdı. Kaşki biz yanıq. Adam elə bir şey dizin qoyub yerə. Mən bunu başa düşürəm. Gör nədir? Bu ölüb, ölüb. Dizin qoymur. Gülür. Amma ölü. Dur baxır bura da. Aza. Danışma. Burada səhərə qədər plan. O gələn bir gün nədir? Görün bu cəmaatə nə kömək eləyə bilirəm. Bizim ordumuzdan ona yukarı sahibkarlar deyir ki, bunlar kompensasiya. Sahibkar günlərindən bu boyda bina yanıb, sahibkar günlərindən. Yox, sahibkar günlərindən. Kula abdikarın sahibkarı günlərindən. Gəl.
gönderme. Gönderme. Çok gönderme. İsmail burada. Merkezden İsmail. Meeting. Meeting. Prezident toprağına götürdü. Merkezden çıkınca bir şeyden çıkınca şimdi malumatı da götürürsün. Gel. Ne var lan? Bakalım da gel. Gelin gadi. Gelin. Gel gel gel, arkamıza gel. Tamam.